Bugün biz edebiyat dersinden Mirvari Dilbazi'nin müellimin şehrini çizdik. Biz bu şehri hiç mermemiz olan faydalı mı yazdık? Biz sözümüzü gözümdə heç bərabərin. O bir arzu idi, xoş biləməndi, yaşayır könlümdə illərdən bəri. Necə məlahətli, qaşanç nirçəsi, axan sağ suların kərinəsi tər. Necə də istiydi doğma nəfəsi, necə də böyükdür köksündə ürək. Qarlı qış axşamı soyuq küləşlər, çözlü ürəklərə cəhrəndə gəm. Onun bir sözü ilə atar səçlər, nura qərb olardı elə bir alam. Min nəğmə gələrdi qulağımıza, daim səçlənən könül bağımdan. Elə bir çıxırdıq təzə bir yada, soyuq cansırdı qış otağından. O bizi şəfqətlə sığallayanda, hərdən başımızı bir ana kimi. Onun ətrafında biz də bu anda olardıq nur görmüş pərvanə kimi. Heyifcə əl çatmaz o gözəl günə, aradan keçmişdi neçə qış bahar. Ancaq saçlarının üstündə yenə sanki o əllərin hərarəti var. Ah, ey uşaqlığın gözəl günləri, əziz müəlliməm, hardasınız siz? O məktəb illərim dönsəydi geri, önündə hörmətlə indi çöküb diz. Deyərdim bu şeirim sənətim üçün, həmşə, həmşə borcluyam sənə. Şərəflə keçirib ömrünü öpdün, nəsillər böyütdü doğma rəhər. Sözündü kimi düzdün dilimə. Öyrənir düşünür tümlə qurmadı. Gələni bir dayaq edib bənimə, çox usta çıxartdın uca bir dağı. Coşqun bir çay kimi, bir bulaq kimi, sən həyat eşqi ilə coşqun çağladın. Mümkün olsaydı açmaq qəlbimi, görərdin orada həkk olub adım. Sən uşaq könlümün eşqi ilqarı, andıydım ustadım, dostum, yoldaşım. Bulunçum, bu adım aşağılığın, önündə hörmətlə eğilir başım. Ne olur sen o günleri birce anlat, geri gel.